Ukraynada vəziyyət gərgin olaraq qalır. Rusiya və Ukrayna arasında bugün danışıqların ikinci mərhələsi gözlənilir. Artıq Rusiya nümayəndə heyəti danışıqlar üçün Belarusa gedib. Rusiya Xarici İşlər Naziri Sergey Lavrov isə Ukrayna ətrafındakı böhranın həllinin tapılacağına əmin olduğunu bildirib. Əminəm ki, Ukrayna ətrafındakı böhranın həlli tapılacaq. Rusiyanın şərtləri minimaldır. Şərtlərimiz Qomeldə aparılan danışıqlarda Ukrayna tərəfi ilə müzakirə olunub. Danışıqlar bugün də davam etdiriləcək. Danışıqlar fonunda Prezident Vladimir Zelenski Ukrayna xalqına müraciət edib. Bizi dəfələrlə məhv etmək istəyiblər, bacarmayıblar. Biz neçə belə çətinlikləri dəf etmişik. Ukraynalıların qorxaraq, sınmış şəkildə təslim olacaqlarını düşünənlər Ukrayna haqqında heç nə bilmirlər. Onların Ukraynada görə biləcəyi bir iş yoxdur. Evinə get. Dünyada deyil, öz ölkəndə, Rusiyada rus dilli insanları qoru. BMT Baş Assambleyasının xüsusi sessiyası çərçivəsində Rusiyanın Ukraynada hərbi əməliyyatlarını pisləyən qətnamə qəbul edilib. 141 ölkə qətnamənin lehinə, 5 ölkə əleyhinə səs verib. 35 ölkə bir tərəf qalıb. Qətnamədə Rusiyanın Ukraynada hərbi əməliyyatlar aparması pislənilir. Həmçinin Rusiyadan hərbi əməliyyatları dərhal dayandırmaq tələb edilir. BMT Baş Assambleyasının mesajı yüksək və aydındır. Ukraynada hərbi əməliyyatlara dərhal son verin. Dərhal silahları susturun. İndi dialoq və diplomatiya üçün qapı açın. BMT nizamnaməsinə uyğun olaraq Ukraynanın ərazi bütövlüyü və suverenliyinə hörmət edilməlidir. Münaqişənin amansız nəticələri göz qabağındadır. Hazırda Ukraynada vəziyyət nə qədər pis olsa da, daha da pisləşmək təhlükəsi var. Rusiyanın BMT-dəki daimi nümayəndəsi Vasili Nebenza isə bildirib ki, qərb ölkələri BMT-nin bir sıra nümayəndə heyətləri Rusiyaya qarşı olan qətnamənin lehinə səs verməsi üçün birbaşa təhdidlərə əl atıb. Onun sözlərinə görə bu sənəd bizə hərbi əməliyyatları dayandırmağa imkan verməyəcək. Qərb ölkələri və transmilli şirkətlər Rusiya və Belarusa qarşı yeni sanksiyalar tətbiq etməkdə davam edirlər. Dünya Bankı Rusiya və Belarusda bütün proqramlarını dayandırıb. SWIFT şirkəti təsdiq edib ki, Avropa İttifaqının sanksiyalarına məruz qalan Rusiya banklarını martın 12-sində beynəlxalq ödəniş sistemindən ayıracaq. Almaniyanın Mercedes-Benz və Yaponiyanın Toyota avtomobil şirkəti isə Rusiyadakı zavodlarında istehsala dayandıracaqlarını açıqlayıb.